İndi biz qeyd edirik Azərbaycanda su anbarları ve su arıtma kanalları. Ümumiyyətlə siz bilirsiniz ki, Azərbaycanda suyunu göllərin ən böyüğü, bildiyimiz kimi, Mingəçevir su anbarı hesab olunur. Onun sahəsi 605 kilometr kvadrat, uzunluğu 70 kilometr, eni isə 18 kilometr, orta dərinliyi isə 27 metrdir. Yoldaşlar, həcm olaraq onun həcmi 16 kilometr kuba yaxındır. Mingəçevir su anbarı Kür çayının Bozdağ silsiləsini kəsib keçdiyi hissədə, baxın bunu burada görə bilərsiniz rahat şəkildə. Bozdağı kəsib keçdiyi hissədə uzunluğu 1500 metr, belə deyim, hündürlüyü 80 metr. Baxın Mingəçevir şəhərdə, bax bu hissədə. Deməli, hündürlüyü 80 metr olan bənd vasitəsilə yaradılıb. Mingəçevir su anbarından müvafiq olaraq Yuxarı Qarabağ kanalı, baxın bu hissədə. Yuxarı Qarabağ kanalı. Həmçinin baxın, Yuxarı Şirvan kanalları çəkilir. Yoldaşlar, Mingəçevir suyu ilə 200 min hektardan artıq torpaq sahəsi suvarılır və məhsuldarlıq əldə olunur. Şirvan düzü, həmçinin Qarabağ düzü və Mil düzünün torpaqlarının suvarılması istifadə olunur. Yoldaşlar, Mingəçevir su anbarından əlavə Kür çayı üzərində ardıcıllıqla baxsaq, deməli, Tovuz və Şəmkir rayonları arasında aid edən Şəmkir su anbarı, Şəmkir inzibati rayonu daxilində yerləşən Yenikənd su anbarı, Yenikənd su anbarı, həmçinin Yevlax ərazisində yerləşən Varvara su anbarları yaradılmış. Mingəçevirin ən böyük problemlərindən biri nədir? Kür vasitəsilə bura çoxlu çirkli, belə deyək, sular axıdılır. Gölün sahilləri betonlaşdırılmadığı üçün burada, belə deyək ki, yuyulma prosesi gedir. Həmçinin Qanıq, Qabırlı və Kür çaylarının üçü də Mingəçevir su anbarına tökülür və gətirdiyi lillər onun dibinə çökür və tədricən dərinliyini azaldır. Respublikamızın sahəsi ikinci yeri tutan su anbarı, əlbəttə ki, baxın, bu hissədə yerləşən Araz su anbarı hesab olunacaq. Yoldaşlar, Araz su qovşağı sahəsi 143, deyək ki, kilometr kvadratdır. Bu su anbarı arazboy düzənliklərin mənimsənilməsində, yəni suvarılmasında istifadə olunur. Respublikamızın dağətəyi zonasında da bir sıra su anbarları yaradılıb. Kiçik Qafqazda Tərtər çayı üzərində biz deyəcəyik məşhur su anbarımızdan, yəni Sərsəng. Həmçinin yoldaşlar, Xatınçay və Ağdamkənd, baxın bu hissədə, Xatınçay və Ağdamkənd. Burada biz qeyd edəcəyik Qarqar çay üzərində, Ağdamkənd Qarqar çay üzərində, Xatınçay üzərində, Füzuli rayonunda, Füzuli rayonunda, Köndələn çay, təbii ki bu Köndələn çay ərazisində, Qazax rayonunda, Qazax rayonunda, baxın bu hissədə, Ağstafa çay və Zoğaz, təbii ki su anbarlarından danışacağıq. Lənkəran rayonunda, Lənkəran rayonunda. Bu hissədə təbii ki Lənkəran rayonunda. Xanbulançay su anbarından danışacağıq. Böyük Qafqazda Qəbələ rayonunda, Qəbələ rayonunda. Biz qeyd edəcəyik Noğur-Qışlaq su anbarı, Noğur-Qışlaq. Həmçinin İsmayıllı rayonunda, İsmayıllı rayonunda. Biz qeyd edəcəyik. Bura aiddir Aşıq Bayramlı və Dəvəbatan. Şamaxı rayonunda, Şamaxı rayonunda biz Şirvançöl su anbarının adını çəkəcəyik. Ağsu rayonu ərazisində biz Cavanşir, belə deyək, su anbarının adını çəkəcəyik. Naxçıvan Muxtar Respublikası ərazisində, xüsusən Şərur rayonunda biz deyəcəyik Arpaçay. Naxçıvan çayın üzərində Şahbuz rayonunda Heydər Əliyev adına su anbarı və Əlincə çayın üzərində, baxın bu hissədə Əlincə çayının üzərində biz qeyd edəcəyik Nehran su anbarı, buna misal ola bilər. Yoldaşlar, heç bir su, belə deyək, çay üzərində yerləşməyən su anbarlarından nümunə desək, biz Ceyranbatan su anbarının adını çəkə bilərik ki, Abşeron yarımadasında sənaye müəssisələri və əhalisinin su ilə təchiz olunmasına istifadə olunur. Abşeron bağlarının və həmçinin əkin sahələrinin suvarılmasında böyük rol oynayır. Sahəsi 14 kilometr kvadrata yaxındır. Su anbarı Samur-Abşeron kanalı vasitəsilə təchiz olunur. Respublikamızda su arıtmaya ehtiyac olan quraq rayonların ərazisində də müxtəlif kanallar çəkilib. Kanallarla bağlı fikrimizi birazdan tamamlayacağım. İndi biz qeyd edirik ki, hal-hazırda məşhur su anbarlarının hansı inzibati rayonlarda yerləşdiyini və həcminə nəzər yetirək. Deməli, Mingəçevir su anbarı. Mingəçevir su anbarının qidalandıran mənbə Qanıq, Qabırlı və Kür çayıdır. Mingəçevir su anbarı özü Mingəçevir şəhəri. Deməli, Samux, Goranboy və bir də Yevlax inzibati rayonlarını əhatə edir. Gördüyümüz kimi. Bunların ərazisindədir. Sahəsi 605 kilometr kvadratdır. Ən böyük budur. Araz çayı üzərində
Gəldik nəyə? Baxın bu hissədə Araz su anbarı. Araz su anbarının ətrafı Kəngərli rayonu, Babək rayonu və Naxçıvan şəhərindən ibarətdir. 145 kilometr kvadrat sahəsi var. Şəmkir. Yoldaş Kür çay üzərində Şəmkir su anbarı. İki rayon. Tovuz və Şəmkir rayonlarının ərazisi 115 kilometr kvadrat sahəsi var. Davam edirik. Xudafərin. Araz çayı üzərindədir. Xudafərin su anbarı müvafiq olaraq yoldaşlar biz bunu deyəcəyik ki, Cəbrayıl və Zəngilan rayonlarının sərhəddindədir. Baxın bu hissədə. Xudafərin su anbarı. 74,4 kilometr kvadrat sahəsi var. Yenikənd. Yenikənd Kür çayı üzərindədir. Mən bunu burada sizə qeyd edeyim. Şəmkir inzibati rayonundadır. 20, deməli 22,6 kilometr kvadrat sahəsi var. Varvara Yevlax rayonu ərazisindədir. Kür çayı üzərindədir. 21,4 kilometr kvadrat ərazisi var. Və qidalandıran mənbə Kür çayıdır. Ceyranbatan. Ceyranbatan heç bir çay üzərində yerləşmir. Onu qidalandıran mənbə Samur çayıdır. Abşeron ərazisi, Ceyranbatan saray ətrafı və sahəsi 13,89 kilometr kvadratdır. Sərsəng su anbarı, məşhur su anbarımızdır bizim yoldaşlar. Bu, Kəlbəcər və Tərtər inzibati rayonlarının sərhədində Tərtər çay üzərində yerləşir və sahəsi 13,85 kilometr kvadratdır. Ardınca Taxta Körpüdən danışırıq biz. Taxta Körpü su anbarı Azərbaycan Respublikasında Samur çayı ilə qidalanır və Şabran rayonu ərazisində yerləşir. Samur-Abşeron kanalı ilə ora su təmin olunurdu. 8,171 kilometr kvadrat sahəsi var. Azərbaycan Respublikası ərazisində Axstafa çayının üzərində biz Axstafa çay su anbarından danışacağıq. Qazax rayonu ərazisində yerləşir 6,138 kilometr kvadrat sahəsi var. Biz Şərur rayonunda Arpa çayın üzərində Arpa çay su anbarından danışacağıq ki, belə deyək ki, 6,3 kilometr kvadrat sahəsi var. Viləş çay, yəni Viləş çayının üzərində yerləşir, Viləş çayının üzərində Viləş çay Masallı rayonu ərazisində və 2,5 kilometr kvadrat, belə deyim, 2,5 kilometr kvadrat sahəsi var Masallı rayonu ərazisində. Xanbulan çay yoldaşlar Bəşəru çayla qidalanır və Lənkəran rayonu ərazisindədir. 2,46 kilometr kvadrat sahəsi var. Nohurqışlaq bilirsiniz Qəbələ rayonunda Dəmiraparan çay və Vəndam çay vasitəsilə qidalanır. 1,96 kilometr kvadrat sahəsi var. Xaçın çayının üzərində biz qeyd eləyəcəyik Tərtər çayının cənubun hissəsində yerləşən Xaçın çayı üzərində baxın çayı görürsüz. Xaçın çay su anbarı. Ağdam rayonu ərazisindədir. Ağdam rayonu ərazisi Xaçın çay su anbarı 1,126 kilometr kvadrat sahəsi var. Naxçıvan çay vasitəsilə qidalanan biz qeyd eləyəcəyik yoldaşlar Uzunoba su anbarı Babək rayonu ərazisindədir. 1,115 kilometr kvadrat sahəsi var. Nehrəm təbii ki biz deyəcəyik su anbarı Nehrəm su anbarı Əlincə çay vasitəsilə qidalanır. Babək rayonu ərazisində 0,185 kilometr kvadrat sahəsi var. Yoldaşlar, İsmaili rayonunda biz danışacağıq. Deməli, Aşıq Bayramlı Dəvəbatan çay vasitəsilə qidalanır. İsmaili rayonunda 0,108 kilometr kvadrat sahəsi var. Deməli, Axsu rayonunda Axsu çayla qidalanır Cavanşir su anbarı. Axsu rayonunda da 0,77 kilometr kvadrat sahəsi var. Tovuz rayonu ərazisində biz yaxınlaşdıqda burada Xatınlı su anbarından danışadıq. Tovuz çay vasitəsilə qidalanır. 0,175 kilometr kvadrat sahəsi var. Əyri çay su anbarı təbii ki Əyri çayla qidalanır və Şəki inzibati rayonunda 0,167 kilometr kvadrat sahəsi var. Su qovuşan təbii ki Tərtər çayı üzərində Tərtər inzibati rayonunda 0,6 kilometr kvadrat sahəsi var. Köndələn çay Füzuli rayonunda Köndələn çayla qidalanır 0,152 kilometr kvadrat sahəsi var. Yekəxana yenə İsmaili rayonundadır Aşıq Bayramlı ilə birgə. Dəvəbatan çay ilə qidalanır və İsmaili'dadır 0,15 kilometr kvadrat sahəsi var. Davamında biz qeyd elədik Şahbuz rayonunda baxın bu hissədə təkrar bir də göstərirəm. Heydər Əliyev adına su anbarı mövcuddur. Və
Bildiğimiz kimi Naxçıvan çayla gıdalanır ve Sırtam %45 kilometre kvadrat sahası var. Zoğaz, bu Qazax rayon ərazisindədir. Zoğaz çayla gıdalanır, Ağstafa çayın qolu ve Qazax rayonunda Sırtam %21 kilometre kvadrat sahası var. Pirsaat, bakın Pirsaat çayının axımı tənzimləndiyi için biz qeyd edəcəyik ki, Pirsaat su anbarı, Pirsaat çayı da gıdalanır ve Hacıqabul rayonu ərazisindədir bu hissedə, Hacıqabul rayonu. Sırtam 116 kilometre kvadrat sahası var. Yoldaşlar, Sirab, Naxçıvan çayla gıdalanır, Babək rayonu ərazisindədir ve Sırtam 116 kilometre kvadrat sahası var. Bolqar çay, bakın bu hissedə Biləsuvar rayonunda yerleşir. Bolqar çayla gıdalanır, Sırtam 107 kilometre kvadrat sahası var. Ve sonuncu Göytəpə diyeceğiz biz buna. Göytəpə çayla gıdalanır Cəlilabad rayonunda. Göytəpə çayla gıdalanır Göytəpə ərazisi. Cəlilabadda 0,6 kilometre kvadrat müvafiq olarak sahəsi var. Yoldaşlar, devamında biz sizə qeyd eləyəcəyik. Təbii ki, Azərbaycan Respublikasında təbii ki, kanallar. Siz bilirsiniz ki, ölkə ərazimizdə formalaşmış kanallara nümunə olarak qeyd eləsək, deməli, Respublikamızda belə deyim, bir de mən qeyd etmek istedim su anbarlarının iqtisadi əhəmiyyətini. Yani onlara da bir dənə diqqət edək. Azərbaycanda su anbarlarından biz qeyd edirik, həm də elektrik enerjisi istehsalında istifadə olunur. Respublikamızda olan su çaylardakı su anbarlarının stansiyalarında hazırda istehsal enerji miqdarı yoldaşlar 2,4 milyard kilovat saat təşkil edir. Bu rəqəm 16 milyard kilovat saat ola bilər. Orta ölçülü su elektrik stansiyalarının tikintisi de ölkə iqtisadiyyatına mühüm rol oynayır. Belə stansiyalara biz müvafiq olarak Ordubad rayonundakı Ordubad su elektrik stansiyasını, həmçinin belə stansiyalara biz nümunə olarak Şabran rayonundakı, belə deyək ki, Taxta Körpü su elektrik stansiyasının adını çəkə bilərik. Davamında Respublikamızın kiçik su elektrik stansiyalarına rast gəlinir. Balakən rayon ərazisində, həmçinin yoldaşları, baxın bu hissədə biz deyəcəyik, Göyçay rayon ərazisində, İsmayıllı rayonunda və Oğuz rayonunda və bir də bugünkü gün biz qeyd eləyəcəyik Astara'da tikilən stansiyaları misal göstərmək olar. Su anbarlarının həmçinin müxtəlif idman yarışlarının keçirilməsində turizm və balıqçılıq inkişaf etdirilməsi istifadə olunur. 2015-ci ildə Avropa oyunları zamanı Mingəçevir su anbarından kano yarışlarının keçirilməsi istifadə olunur. Ölkənin ən böyük elektrik stansiyaları Kürçay üzərində, təbii ki biz buna deyəcəyik, Şəmkir su elektrik stansiyası, Mingəçevir su elektrik stansiyası, Varvara su elektrik stansiyası və Yenikənd su elektrik stansiyaları adını çəkə bilərik. Tərtər çay üzerinde Sərsəng su elektrik stansiyası, Araz çay üzerinde biz müvafiq olarak Araz su elektrik stansiyasının adını çəkə bilərik. Ölkə prezidentinin 27 yıl 2020-ci ildə imzaladığı su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-22-ci illər üçün tədbirlər planına əsasən Dağ çaylarının sularının yığılması üçün müvafiq olarak yoldaşlar Böyük Qafqazın cənub yamacında Əlizan çay, Şimal Şərq yamacında biz deyəcəyik Qudyal çay, həmçinin Qaraçay, Vəlivələ çay, Qusar çay. Bakın bu hissedə biz deyəcəyik Qusar çay. Ardınca Ağsu çayı və Türyan çay. Türyan çay və Ağsu çaylarının Yenicə, Yengicə, Viləş çay və Zəyəm çayı su anbarlarının inşası nəzərdə tutulmuşdur. Respublikamızda su varmaya ihtiyacı olan quraq rayonlarda sıx kanallar şəbəkəsi yaradılıb. Həmin kanallarla 1,3 milyon hektar torpaq sahəsi su varılır və ətraf ərazilər içməli suyu ilə təchiz olunur. Yoldaşlar, Respublikamızın ən uzun kanalı hesab olunur Samur Abşeron kanalı. Samur Abşeron kanalı Samur su qovşağından başlayır və Ceyranbatan su anbarına qədər davam edir. Bu kanal Ceyranbatan su anbarını su ilə təchiz etməklə yanaşı həm də Qusar maili düzənliyi, həmçinin Samur dəvə çovalığı və Abşeron yarımadasının torpaqlarının su varılmasında yaxından iştirak edir. 2007-ci ildə bu kanala paralel olaraq Xanarx kanalı çəkilmişdir. Xanarx, baxın görürsünüz, Xanarx kanalı. Samur Abşeron kanalı paralelində Xanarx kanalı çəkilmişdir. Yoldaşlar, Samur Abşeron kanalı su varlığı sahə 92 min hektara yaxındır. Rayon olaraq gördüyümüz kimi Qusar, Quba, davamında Xaçmaz, Şabran, Siyəzən, Xızı və Abşeron. Samur su qovşağından başladı. Ceyranbatan sonra bitdi. Paralelində çəkilən kanalın adı Xanarx kanalı hesab edildi. Devam edirik. Mingəçevir su anbarından çəkilmiş kanallardan ən məşhuru yuxarı Şirvan kanalıdır. Yoldaşlar,
Bu kanal varsa Şirvan Düzü su arılır. İkinci bir kanal Mingesevir Su Ambarı'ndan başlayıp Mişli Rayon'daki Bahramtepe Su Kavşağı'na kadar uzanan yukarı belediye Karabağ kanalıdır. Yukarı Karabağ kanalı. Yoldaşlar, yukarı Karabağ kanalının suyu ile geniş arazilerde Karabağ Düzü ve Mil Düzü su arılır. Ve yukarı Şirvan Respublikamızda en çok arazi su varan kanaldır. 127 bin hektara yakın arazini su varır. İndi gelin bakalım. Uzunluğuna göre ikinci gelen kanalın adı Yukarı Karabağ kanalıdır. 172 kilometre uzunluğu var. Su vardığı saha 85 bin hektara yakındır. Dolayısıyla hansı rayonlardan geçir? Nezer yetirir. Yevlax'dan, Bərdədən, Ağcabədidən, Beyləqandan ve İmişli rayonundan. Mingəçevir su ambarından başladı. Bəhrəmtəpə su qovşağında bitti. Yukarı Şirvan kanalı görürsünüz. Yukarı Şirvan kanalı. Azerbaycan'da 3. en uzun kanaldı. 126 kilometre uzunluğu var. Lakin en çok torpaq su varan kanaldı. 127 bin hektar. Yevlax, Ağdaş, davamında Göyçay ve tabii ki Aksu, bir de Kürdəmir rayonlarından geçir. Bir de dedim, Yevlax, Ağdaş, Göyçay, Kürdəmir ve Aksu rayonları. Bu arazilerde Mingəçevir su ambarından başladı. Aksu sayına kadar uzandı. Əzbev adına kanal. Biz bu kanalın məşhur kanalını bilirik. Bəhrəmtəpə su qovşağından başlayır. 92 kilometre uzunluğu var bu kanalın. Yoldaşlar, bu kanalın müvafiq olarak 69 min hektara yakın torpaq sahəsi varır. İmişli, Biləsuvar, həmçinin Cəlilabad ve Masallıya kadar uzanırdı. Bəhrəmtəpə su qovşağından başlayan bu kanal. Başmil kanalı bu 38 kilometre uzunluğa malikdir. 64 min hektar torpaq sahəsi varır. Başmil kanalı başlayır Mil Muğan su qovşağından. Füzuli rayonunun ərazisindən gələrək Füzuli, Beyləqan, İmişli ve buradan da şimal qərbə istiqamətlənərək Ağcabədi rayonunun torpaqlarını su varır. Füzuli, Beyləqan, İmişli ve Ağcabədi. Bu 4 rayonun ərazisindən axdı. Başmuğan kanalı. Başmuğan kanalı müvafiq olarak yoldaşlar 34 kilometre uzunluğu var. Su arıldığı sahələr yani 68 min hektara yakın torpaq sahəsidir. İmişli, Saatlı ve Sabirabad rayonlarının torpaqlarının su arılmasında iştirak edir. Siz bilirsiniz ki, Başmil kanalı Araz çayı üzerindeki Mil Muğan su qovşağından bu kanalın suyu ile Füzuli, Ağcabədi, Beyləqan, İmişli rayonları su arıldı. Araz çayı üzerindeki Bəhrəmtəpə su qovşağından Başmuğan kanalı çəkilib. Bu vasitəsilə Muğan düzü, Əzbəv adına kanal vasitəsilə isə təkcə Muğan düzü yox, həm də Lənkəran valının şimal hissələri su arılır. Arkadaşlar, bu kanallarla yanaşı biz qeyd eləyəcəyik ki, Azerbaycan'da Araz çayından çekilmiş çoxlu arxlar mövcuddur. Bunlar hansılardır? Gəlin nəzər yetirək. Yoldaşlar, arxlara aiddir. Deməli, birincisi Araz çayından çekilmiş, biz buna deyəcəyik, Həsənli arx. Haradadır, mən sizə göstərirəm. Həsənli arx müvafiq olaraq Füzuli rayonu ərazisindən çekilib. Füzuli rayonu ərazisindən. Sonra Maral Yanarx, yine Araz çayından ama bu sefer Cəbrayıl ve Füzuli'dedir. Maral Yanarx. Rəsul Arx, Araz çayından çekilip ve Muğan düzünü su varır. Rəsul Arx müvafiq olarak Muğan düzünün su varılmasında istifadə olundu. Boztepe Arx, Araz çayından çekilip Mil düzünün su varılmasında istifadə olundu. Boztepe Arx. Ve elbette ki Araz çayında Şərur düzü ərazisinde, bakın bu hissede Şərur düzünde Yuxarı Savxoz kanalı var. Yuxarı Savxoz. Naxçıvan Muxtar Respublikası arasında Şərur inzibatı rayonunda Yuxarı Savxoz kanalı. Araz boyu düzənlikdə Şərur ərazisində çəkilmişdir. Bəzi çaylardan sahillər boyunca müxtəlif kanallar var. Məsələn, biz buna nümunə olaraq deyə bilərik ki, Tərtər çay, Tərtər su qovşağından başlayan, belə deyim, bir kanaldır. Bu kanal vasitəsilə Qarabağ düzünün torpaqları su arılır. Bir də Türyan çayının sol və sağ sahili. Yoldaşlar, Türyan çayın hem sağ hem de sol sahili boyunca kanal çekilir. Bununla da Şirvan düzünün arazisi duvarlanmada istifadə olunurdu. Siz bilirsiniz ki kanalların bizde menfi tarafı var idi. Onlarda demir beton üzlüklər mövcud değil idi. Azerbaycan Respublikasında olan demir beton üzlüklü kanalların adı ise xüsusi qurğular sistemidir. Bura hidrotexniki qurğulardan ibaret olan bu qurğular çıxar qurum sularının yuyulması ilə bağlıdır. Bura biz qeyd eləyəcəyik ki, əsasən kollektor və drenajlar deyilir.
Kollektör drenajlar hansılardır? Gəlin nəzər yetirək. Birincisi biz buna deyəcəyik baş Şirvan kollektoru. Gördüyünüz kimi yuxarı Şirvan kanalından başlayaraq birbaşa Xəzər dənizinə istiqamətlənir bu kollektor. Fikir versəz. Yoldaşlar, baş Şirvan kollektoru Azərbaycan Respublikası ərazisində müvafiq olaraq hansı rayonlardan keçir? Gəlin nəzər yetirək. Ağdaş, Ucar, Zərdab, Kürdəmir, Hacıqabul, Şirvan şəhəri, Neftçala, Salyan ərazisindən birbaşa tökülür hara yoldaşlar? Əlbəttə ki, gördüyünüz kimi Xəzər dənizinə. Baş Şirvan kollektoru təbii ki, Şirvan düzünün torpaqlarının yuyulmasında istifadə olundu. Ardınca biz deyəcəyik, baş mil Qarabağ kollektoru. Bu kollektorun başladığı yer əlbəttə ki, Yevlax, Bərdə, Ağcabədi, Beyləqan, təbii ki, İmişli və Saatlıya qədər. Saatlıdan sonra baş mil Muğan kollektoru şəklində davam edir. Saatlı, Sabirabad, Biləsuvar, Salyan və Neftçaladan axaraq gəlib tökülür Neftçala ərazisində hara müvafiq olaraq Xəzər dənizinə. Və baş mil Muğan kollektorları hesab olundu. Bunlar biz qeyd elədik ki, Şirvan düzünü, Qarabağ düzünü, Mil düzünü, Muğan düzünü keçən bu Araz, Kür və Araz çayları boyunca suvarılan ərazilərin minerallaşmış qurum sularının Xəzər dənizinə axıdılmasında iştirak elədilər. Yoldaşlar, mövzunun son hissəsində biz sizə yeraltı Kaşmir Karabağ'dan başlayayım. Baş Mil Qarabağ, baxın Yevlax rayonu ərazisindən bu hissədən. Kür çayından başladı. Bu hissədə Kür çayından başladı. Müvafiq olaraq davam elədi. Bərdə, gördüyünüz kimi Ağcabədi, Beyləqan, İmişli davam elədi Saatlıya qədər. Ondan sonra ardıcılı Baş Mil Muğan gəldi. Baş Mil Muğan Araz çayını keçəndən sonradır. Saatlı, Sabirabad, həmçinin Biləsuvar, Salyan və Neftçala rayonları arasına axaraq birbaşa töküldü Xəzər dənizinə. Xəritədə də siz bunu rahatlıqla görə bilərsiniz. Yeraltı sular və buzlaqlar mövzusuna gəlin nəzər yetirək. Yeraltı sular və buzlaqlar mövzusu. Yoldaşlar, mövzunun son hissəsi. Biz bunu fizik xəritədə daha rahat görə bilərik. Bilirsiniz ki, yeraltı sular Kəhriz və arteziyan quyuları vasitəsilə yer səthinə çıxarılır. Bu sular əhalinin içməli suya olan tələbatının ödənilməsində və suvarmada böyük rol oynayır. Hər il çaylarımızdan axan suyun 16-17 faizi yeraltı suların payına düşür. Ümumiyyətlə, qurum suları dedikdə birinci su keçirməyən layın üzərində yerləşən sular nəzərdə tutulur ki, Kür Araz ovalığında yer səthinə yaxın yerləşməklə yüksək dərəcədə minerallaşıb, yəni şor sulardır. Kür Araz ovalığının əksər sayının qurum suları şordur və səviyyəsi 1-5 metr dərinlikdədir. Bəzən qurum suları səthə çıxır. Xüsusən də yoldaşlar, biz bunu deyirik suvarma mövsümündə. Bilirsiniz ki, təsərrüfat işlərinə maneçilik törədir. Qanıqəyri çay vadisi, baxın bu hissədə Qanıqəyri çay vadisi. Bunu görürsünüz. Baxın bu bölgə. Qanıqəyri çay vadisi. Həmçinin Samur dəvəsi ovalığının belə deyək şimal hissələrində və Lənkəran ovalığında, baxın bu hissədə Lənkəran ovalığında qurum suları çox yerdə 3-5 metr dərinlikdə yerləşir. Bu suların Kür Arazdakı minerallaşmış sulardan fərqi odur ki, bunlar şirin sular hesab olunur. Qurum suların səthə yaxınlaşdığı və yaxud çıxdığı yerlərdə bu ərazilərdə meşə, çəmən, çəmən bataqlıq landşaftları əmələ gəlib. Respublikamızın dağlıq ərazilərdə qurum suları nispətən dərində yerləşir. Qurum sularını qidalandıran başlıca mənbələr əlbəttə ki, atmosfer yağıntıları, sədd suları, yəni çaylar, həmçinin kanallar və hidrotexniki qurğulardan sızan sulardır ki, bizim kanalların ən mənfi tərəfi dəmir beton üzüklər yox idi. Sadəcə kollektorlarda çəkilmişdi. Ona görə də iri çayların, kanalların, su anbarlarının yaxınlığında qurum suların səviyyəsi yüksək olur. Məsələn, Mingəçevir su anbarının ətrafında. Aran rayonlarında suvarma, xüsusən də yuxarı Şirvan kanalı, yuxarı Qarabağ kanalı, həmçinin biz burada baş, belə deyək, Muğan kanalından, Əzbəv adına kanallardan danışa bilərik ki, Mil kanalından danışa bilərik ki, bu kanallar vasitəsilə suvarılan torpaqlarda, suvarma mövsümündə torpağa sızan suların hesabına qurum suların səviyyəsi səthə yaxınlaşır. Digər dövrlərdə isə aşağı düşür. Böyük və kiçik Qafqazın düzənliklərə qovuşduğu ərazilərdə yeraltı sular səthə bulaqlar şəklində çıxır. Bunun səbəbi tektonik qırılmaların bu ərazilərə uyğun gəlməsidir. Xüsusilə Qusar mahalli düzənliyinin, baxın bu hissədə, Qusar mahalli düzənliyi və Qanıqəyri çay, belə deyək, sökəkliyinin dağətəyi hissələrində tektonik qırılmalar boyunca yeraltı sular təbii çıxışları daha çoxdur. Yoldaşlar, Böyük və Kiçik Qafqaz dağlarında sonra gəlir Qafqazın ən iri arteziyan hövzəsi. Qafqazın ən iri arteziyan hövzəsi bilirsiniz ki, Kür Araz nəyi sayılır? Ovalığı sayılır.
Bəzi yerlərdə yeraltı suların temperaturu 150 Selsiyə qədər arta bilir. Gəncə, Qazax və Qarabağ Mil düzlərində, baxın bu hissədə, Gəncə, Qazax düzü və Qarabağ düzü, bir də Mil düzündə. Bildiyiniz kimi, arteziyan sularından suvarımada geniş istifadə olunur. Arteziyan sularının səddəki qurum sularından fərqi nədir? Onlar iki su kəsilməyən lay arasındakı təzyiqli sulardır və nisbətən şirin sulardır. Onlardan sənayedə və təsərrüfatda istifadə eləmək mümkündür. Yoldaşlar, Bakı şəhərinin içməli su ilə təmin olunması üçün 2010-cu ildə Oğuz, həmçinin Qəbələ rayonlarından biz qeyd eləyəcəyik ki, arteziyan sularından çəkilən su kəmərinin rolu böyük olacaq Bakıda içməli suyun təmin olunmasında. Respublikamızda hər il təxminən 15 kilometr kuba yaxın sudan istifadə olunur və adam başına ildə 1900 metr kuba yaxın su düşür. Ümumiyyətlə siz bilirsiniz ki, istifadə olunan suyun çoxu ən çox kənd təsərrüfatına sərf olunur. Torpaqların suvarılmasına sərf olunur. Azərbaycanda istifadə olunan suyun miqdarı respublika ərazisində formalaşan sulardan çoxdur. Buna görə də biz deyirik ki, şirin sulardan qənaətlə istifadə etmək lazımdır. Yoxsa su çatışmazlığı problemi ölkəmizdə kəskinləşə bilər. Bunu da nətər başa düşək? Ümumi su, belə deyim, 31 kilometr kub illik su axınının, təsəvvür edin ki, 20 kilometr kuba yaxını kənarda formalaşaraq ölkə ərazimizə gəlirdi. Davamında biz qeyd edirik, Azərbaycanın Gürcüstandan daxil olan Kür çayı, ən çox dişlənmiş çaylardan biri Kür çayı, Ermənistandan bilirsiniz ki, ölkəmizə daxil olan məşhur çaylardan Oxçu çay, hansı ki Qazaran və Qafan rayonlarının mis molibden mədənləri ilə çirklənirdilər. Həmçinin biz qeyd edəcəyik ki, Həkərinin qolu Bərgişad, Gorus rayonunun tullantıları ilə intensiv çirklənirdi. Və təbii ki, biz deyəcəyik, Axstafa çay bildiyiniz kimi Ermənistandan gəlirdi. Həsənsu və Tovuzçay. Bunlar xeyli çirklənməyə məruz qalırdı. Yolaşar, Başka Qafan-Qazaran, sordu. bəli, Qafan-Qazaran mis molibden kombinatları bu Oxçu çayı daha çox çirklənirdi. Ardınca biz qeyd edəcəyik ki, buzlaqlar. Azərbaycan ərazisində əsasən Böyük Qafqaz dağlarının baş su ayrıcısında və yan silsilədə. Baxın, burada görəcəksiniz, işarələrindəndir. Yalnız isə mütləq yüksəkliyi 3800-4000 metrdən artıq olan ərazilərdə yayılıb və son 70-80 ildə dağ zirvələrindəki buzlaqların sayısı xeyli azalıb. Bu da qlobal istiləşmə ilə bağlıdır. Yoldaşlar, bilirsiniz, ötən əsrin əvvəllərində Rusiya və Azərbaycan sərhəd dağ zirvələri buzlaqların sayısı 10 kilometr kvadrata qədər olduğu halda, hazırda bunun sayısı çox az. 6,6 kilometr kvadrata bərabərdir. Yəni çox azalıb. Buzlaqlardan ən çoxu Bazar düzü zirvəsində, yəni 4466 metr hündürlükdə yerləşir. Burada 3,6 kilometr kvadrat buzlaq sahəsi var. Bazar yurt adlı ərazi var burada. Bazar yurt təbii ki 4126 metr hündürlükdə 1 kilometr kvadrata qədərdir. Tufandağ 4191 metr 0,5 kilometr kvadratdır. Şıxlıq dağda 4243 metr hündürlükdə bu 1,1 kilometr kvadrata bərabərdir. Qafqaz dağlarına demək olar ki, buzlaqlar yoxdur. Ancaq bir yerdən, Naxçıvan Muxtar Respublikası ərazisində Qapıcıq zirvəsinin ətrafı 3904 metr, o da 0,115 kilometr kvadrat qədər bir ərazini əhatə edir. Yoldaşlar, Oxçu çay və Gilan çay bu istiqamətdə bu buzlaqlardan başlayır. Buzlaqlar çayların qidalanmasında həm də mühüm rol oynayırdı. Və son olaraq mən bir şey deyim. Arpaçaydan Ermənistan ərazisindən Göyçə gölünü su ilə təmin eləməkdən ötəri kanal çəkilmişdi. Bunu da biz yadda saxlayaq. Bu da bizdə qalsın. Belə. Bugünlük bu qədər.